Bu ilin 6 ayı ərzində Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin 860 dəstək mərkəzinə məişət zorakılığına məruz qalan 34 kişi müraciət edib. Bu barədə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsindən məlumat verilib. Dəstək xəttinə müraciət edən qadınların sayı isə 112-dir. Müraciətlərin 23,3% kişilər, 76,7% isə qadınlar tərəfindən edilib.